xarici qərb oyuncularını və öz fürsətçil gündəmləri üzərində işləyən yerli rusofob elementləri vəziyyəti qızışdırmaq cəhdlərinə, o cümlədən Rusiyaya qarşı qarayaxma kampaniyasına qarşı xəbərdarlıq edirik. Türkistan.az xəbər verir ki, bu sözləri Rusiya Xarici İşlər Nazirliyinin 23 apreldə Azərbaycan sərhəd xidmətinin Laçın yolunun girişində Ermənistanla sərhəddə sərhəd keçid məntəqəsi qurması ilə bağlı yaydığı bəyanatda əksini tapıb. Bəyanatda qeyd edilib ki, Rusiya, Ermənistan və Azərbaycan liderlərinin üçtərəfli bəyanatının əsas müddialarını pozan hər hansı bir tərəfli addımlar qəbul edilməzdir. Söhbət Laçın dəhlizinin iş rejiminin reallaşdırılmamış, dəyişdirilməsindən və ya ondan sülh gündəliyinə uyğun olmayan məqsədlər üçün istifadə cəhdlərindən gedir. Rusiya sürməli kontingentinin Qarabağdakı məsuliyyət sonrasında Ermənistan-Azərbaycan qoşunlarının təmas xəttində eləcə də rəsmi Bakı ilə İravan arasındakı dialogda yaranmış vəziyyətdən ciddi narahatlığımızı bildiririk. Atəşkəs rejiminin pozulması hallarını və müxtəlif insidentlərin sayının artması, nəticədə hər iki tərəfdə mütəmadi olaraq itkilərin olması Azərbaycan və Ermənistanın ictimai məkanında ittiham edici və aqressiv ritorikanın artması da son dərəcə narahatlıq yaradır. Rusiya Xarici İşlər Nazirliyi Azərbaycan və Ermənistana mövcud razılaşmalara qayıtmaq üçün müraciət edib. Hesab edirik ki, yaranmış problemlərin bir çoxu aylarla davam edən fəaliyyətsizliyin və Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında üçtərəfli razılaşmaların əsas yolları üzrə danışıqlar prosesində irəliləyişin olmamasının regionda nəqliyyat kommunikasiyaları, Ermənistan-Azərbaycan sərhədinin delimitasiya prosesinin başlanması və Azərbaycan ilə Ermənistan arasında sülh müqaviləsinin parametrlərinin uyğunlaşdırılmasından qaynaqlanır. Ümid edirik ki, Bakı və İravan siyasi iradə nümayiş etdirəcək və bunun öhdəsindən gələ biləcəklər. Rusiya ona yaxın olan ölkələrə, Azərbaycan və Ermənistana həm siyasi müstəvidə, həm də yerdə Rusiya sülhməli komandalığının iştirakı ilə bütün lazımi yardımı göstərməyə hazırdır.